Salam, hörmətli tədbir iştirakçılarım. Salam, hörmətli Adil bəy. Çox sağ olun söz verdiyinizə görə. Siz Azərbaycanda hörmət etdiyim az sayılı millətvəkillərindən birisiniz. Yəni, siz ən azından öz rayonunuzun seçiciləri ilə görüşüb, onların dərdləri ilə maraqlanırsınız. Xeyirxah işlərinizdən də çox insanın xəbəri var. Bu çıxışın bəlkə də sizin fikirlərinizlə burada tam üst-üstə düşməyə də bilər. Amma mən bunları deməyə özümə borc bilirəm. Ürəyimiz Azərbaycanla döyünür. Və siz də bizi bu adla bura dəvət etmişsiniz. Bugün siz İlhamla İrəli şüarını da tədbirə əlavə etmişsiniz. Amma mən və mənim kimi onlarla, yüzlərlə əmvətənimi Azərbaycandan didərgin edən indiki hakimiyyətdir. Siz bugün cümhuriyyət tədbiri keçirirsiniz. Amma vətənimizdə cümhuriyyətin bütün dəyərlərini indiki hakimiyyət məhv edir. Mən əminəm ki, bütün vicdanlı insanlar... Bizim tədbirimizi xahiş edirəm, siyasi paraya gəlirəm, çox xahiş edirəm. Mən bir söz demək istəyirəm. Bugün Həzrət Ələləsəlamın mövlud günüdür. Həzrət Ələləsəlamın bir dənə gözəl sözü var. Yox, bu gündür. Bir dənə gözəl sözü var Həzrət Ələləsəlamın. Haqsızlıq qarşısında əyilməyin. Çünki haqqınızla bərabər şərəfinizin də etdilərsiniz. Heç kim haqqın qarşısında əyilməyir. Mən dediklərimin hər birinə, hər bir halda cavab verirəm. Sənin də böyük hörmətimiz var. Sən də bizim balamızsan, sən də bizim bənzimizsən, sən də bizim övladımızsan. Allah sənin işləri aman eləsin. Bax, sənə mən bilirəm. Sənə ona görə axırda söz verdim ki, sən burada özürətləri sözləri deyəsən, heç kim də deməsin ki, biz... Amma deyə bilmədim, mən ürək sözlərimi bax, gör nə deyirəm, qulaq as. Qulaq as da qulaq as, bir dəqiqə qulaq as. Mən səndən böyüyəm, mənə qulaq as. Bu günləri hər bir kəsin öz istəyən Müslüman. Mən heç kimə deyə bilərəm ki, sən öz seçimini etmə. Mənim öz seçimim var və mənim öz siyasətim var. Mənim öz arzum istəyim var. Sənin də öz arzum istəyim var. Mən sənə demirəm ki, sən müxaliflik etmə, başqa fikirlər söyləmə. Allah sənin köməyin olsun. Sənə uğurlar arzu edirəm. Əgər, mən yenə deyirəm, əgər sən öz dövlətini sevmirsənsə, o sənin olmuşsan. Yaxşı əzlərdir. Bugün soyqırım günüdür, ancaq bu günləri tədbirə əlavə olaraq İlhamla İrəli şüarı səsləndirdi. Biz İlhamla İrəli getmək istəmirik. Niyə görə istəmirik? Getmirsən, gəlmirsən burada, biz getmək istəyirik. Əziz qonaqlarımız, əziz qonaqlarımız. Bu təbii haldır, təbii haldır. Mən bəlkə də bundan daha da fazlasını bəkliyordum. Gəncdir, insanlarımız bu günləri hər kəs eyni fikirdə ola bilməz. Hər kəsin əqidəsi də eyni ola bilməz. Hər kəs eyni məhsəbə də xidmət edə bilməz. Hər kəsin, yenə deyirəm, öz seçimi var. Sənin seçimin başqa namizətdir, mənim seçimin İlham Əliyevdir. Mən sənə maniyyəsini törətmirəm, sən də mənə maniyyəsini törətmə. Buyur, sənə uğurlar arzu edirəm, qardaşım. Allah sənin köməyin olsun. İnşallah vaxt gəlir, sən də dərk eləyərsən ki, o böyük dövləti bax bu cür xırda hərəkətlərlə dağıtmaq, parçalamaq mümkün deyil. Ona görə də əziz tədbir iştirakçıları, bir daha hər birinizə sünnətdarlığını təşəkkürmü bildirirəm. Bir daha burada bizim yüngül bir şeylərimiz var, yüngül bir çayımız, suyumuz var və hesab edirəm, hamımızı dəvət edirəm bura və çay, su içək, ondan sonra domun qabağında biz şəkilimizi çəkdirək.